Deyir ki, bir gün bir kəndlidən soruşurlar ki, sənin inəyin nə qədər süd verir? O kəndli deyir ki, mənim inəyim heç bir zaman süd vermir. Ondan o südü mən alıram. Yəni, inə heç bir zaman süd verməz. Yəni, inə gəlib bizə kəndlidə, kənd təsarrufatında demir ki, hə, mən sizə süd gətirmişəm, aç qapını və məndən istifadə et. Belə bir şey deməz. Biz ondan zorla alırıq. Yəni, demək istədiyiniz odur ki, biz oturub da ilham pərisi gələcək, ilham pərisini otururuq, gözləyirik, saat 12-yə işləmiş gələcəkdir və mən qapını açacağım, ilham pərisi gələcək və mən lider olacağım. Belə bir anlayış yoxdur, biz onu ondan almalıyıq. Və liderlikdə zaman anlayışına göstərilən dəyər çox-çox önəmli. Zaman Şah İsmail Xətai, yəqin ki, işmisiniz, bilirsiniz, 9 ildə 14 əyalət fəth edirsə, biz Şah İsmail Xətai ola bilməyəcəyik. Ki bizim hədəfimiz də Şah İsmail Xətai olmaq deyil, bizim hədəfimiz, sizin hədəfiniz dünyanı fəth etməkdir. Dünyanı fəth etdik, gedib kosmosu da fəth eləyəcəyik. Kosmosu fəth etdik, nə bilim, alternativ olaraq Allah deyəcək ki, başqa məkanlar yaradın, başqa kainatlar yaradın, biz oranı da fəth eləmək istəyirik. Bax, biz bu mövzuda böyük liderlərdən misal verməyə çalışacağım. Diqqətimiz, liderlərin diqqətli xüsusiyyətləri çox-çox önəmlidir. Diqqətçil olmaqları, fikirlərinin sadəcə bir nöqtədə cəmləyə bilmə xüsusiyyətlərinin olması önəmlidir. Məşhur Fransanın köhnə baş nazirlərindən biri var idi, adı Klemenceau-dur. Və Klemenceau-ya belə bir sual verilir ki, gözəl insan, adada, sənin bu müvəffəqiyyətinin sirri nədir? O deyir ki, mən səhər-səhər durub güzgünün qarşısında saçımı darayıramsa, mən ancaq həmin vaxtı saçıma baxıram, saçımı düşünürəm. Çox mükəmməl cümlədir, elə deyilmi? Əgər mən səhər-səhər güzgünün qabağında, aynanın qarşısında saçımı darayıramsa, mən həmin vaxtı ancaq və ancaq saçımı düşünürəm, başqa bir şey düşünmürəm. Yəni, əgər biz oturub çalışırıqsa, baxın, oturub bir çalışırıqsa, bir dənə mıq-mıq mı deyirsiniz, ditli mi deyirsiniz, ağca qanat mı deyirsiniz, gəlir, bax, Sərdən əndə burada görsünüz, mən belə taqqa belə vururam, burada da var, maşallah. Yəni, o əgər gəlirsə, müəyyən sifatlarda sizi sancırsam və bu sizi narahat edirsə, burada sizin iki dənə çıxış yolunuz var. Ya nə edəcəksiniz, evi tərk edəcəksiniz, ya da ki, ona bir tələb quracaqsınız və onu taq deyib ortadan ikiyə ayıracaqsınız və canınız qurtaracaq. Nəticə etibarilə, əgər bizi incidən bir problem varsa, o zaman biz həmin problemin çıxış yollarını tapmalıyıq ki, o bizim diqqətimizi dağıtmasın və biz çalışmalıyıq ki, alışdığımızın kənarına çıxaq ki, liderliyə doğru yol gedək. Əgər mən sizə desəm ki, siz bu yoldan gedin və siz də bu yoldan getsəniz, nə siz bir yenili bir şey görəcəksiniz, nə də mən. Çünki mən oradan getmişəm, siz də o yoldan getməyinizə artıq ehtiyac yoxdur. Biraz yarım metr, yarım santimetr sağa, sola çıxmış olmalısınız ki, ortaya yeni bir fikir qoya bilərsiniz, yeni bir düstur qoya bilərsiniz, yeni bir anlayış qoya bilərsiniz. Bunun üçün mən bir misal verməyə çalışacağım. Təsəvvürlən ki, bir dənə qurbağadır, düşübdür suyun içərisinə və biz bunu götürüb qoyuruq qazın üstünə və qazın da altdan tıq qazla yandırırıq. O qazı da orada belə qızmağa başlayır. Qurbağa hansı hissi keçirəcəkdir, gözəl insanlar? Başlayacaq, əvvəlcə baxacaq ki, ləzzətli şəkildə üzəcək, üzəcək. Sonra baxacaq ki, hə, su biraz qızmağa başladı, biraz daha ləzzətli, o qay deyəcək, nə gözəl, nə ləzzətli, qızır. Suyun dərəcəsi gələcəkdir, 70 dərəcəyə çatacaq, bir parlıca baxacaq ki, yox, nəsə belə qəribə bir şeylər baş verir, biraz şey olacaq, yenə də üzməyə başlayacaqdır. Amma 90 dərəcəyə gələndə apadam, qurbağanı alacaq, apadam, belə ayaqla gedəcək göyə, əssalam, getdi, cəbərdi. Amma biz o qurbağanı 90 dərəcəli suya çöldən götürüb tullasaq, baxın, çöldən götürüb tullasaq, o qurbağa birbaşa ayağı, o isti suya dəyən kimi də özünü kənara tullanmağa çalışacaq. Niyə? Çünki birinci dəfə olarkən biz onu yavaş-yavaş qızdırarkən qurbağa ona alışmışdı. Alışır və bir çarə də axtarmır. Amma alışmadığı bir mühitdən, heç alışmadığı bir mühitə girəndə avtomatik ona reaksiya verməyə çalışır və bu da bizim alışqanlığımızın kənarına çıxmaq üçün gözəl bir misaldır deyə düşünürdüm. Ümumiyyətlə, gözəl insanlar, həyatdan, baxın həyatdan, bizim başımıza gələnlər, əslində
10%'dir. Yani bizim etrafımızda ne kadar böyle negatif hal olsa bile, pis hal olsa bile, o bizim başımıza gelirken bu 10% bize təsir edir. Bəs 90% nədir? 90% bizim o hadiseye karşı verdiğimiz reaksiyadır. Bir daha təkrar edirəm. Hayat 10% bizim başımıza gelenlerden ibarətdir. 90% da bizim ona verdiğimiz reaksiyadan ibarətdir. Buna reaksiya sənəti deyilir. Reaksiya sənəti. Yəni, sən hər hansı bir hadisəyə nə zaman toxunacaqsan, necə toxunacaqsan, nə bilim, harada toxunacaqsan, bu adlanır reaksiya sənəti. Yəni, tutaq ki, bizim başımıza ciddi bir şəkildə müsibət gəldi. Müsibət, yəni hər hansı bir problem baş verdi. Əslində, o bizə təsir etmir. Bizim ona verdiğimiz reaksiyadan asılıdır hər şey. Biz ona təbəssüm etsək, o tamamilə yox olub gedəcək. Baxın, biz ona təbəssüm etsək, həmin problem yox olub gedəcək. Biz ona ciddi bir şəkildə reaksiya versək, o avtomatik bizə çox fərqli bir şəkildə təsir edəcək deyə düşünürəm.